44 günlük müharibənin iştirakçısı Sabirabad rayon Əlcanlı kənd sakini İlham İsmailov Azərişıqdan şikayətçidir. Veteran iddia edir ki, ona qarşı haqsız olaraq cərimə yazılıb. Gəlin, vətəndaşın redaksiyamıza ünvanladığı müraciəti dinləyək. Mən İlham İsmailov, Sabirabad rayonunun Əlcanlı kənd sakini, özüm 44 günlük vətən müharibəsinin iştirakçısıyam. Könüllü olaraq gedmişəm. Mən bir gün səhər tezdən durdum, gördüm ki, tükəm yanıb. Çəkdim yanırdı daha doğrusu, yana çəkmişəm. Aparıb işıq idarəsinə bildirmişəm ki, gəlin baxın, mənim tükəm yanıb. Yəni, müdaxilə eləməmişəm, bir şey eləməmişəm, gəlin baxın buna. Əgər müdaxilə eləmişəmsə, bəli, cərimə yazım, cərimi ödəməyə hazıram. O, vermişəm işıq idarəsinə, işıq idarəsi mənə deyib ki, sənədləri gətir, veteranlıq krişko uzadır, gətirəcəm. Hamısını aparıb vermişəm, sənədlərimi düzəldim ki, sildirəcəm, silinməyib. İndi də 840 manat mənə cərimə gəlib. Nəyin əsasında gəlib, nə ilə gəlib bilmirəm. İndi 1200 manat ora borc yığılıb. Mən o nə ilə verim, nətər verim bilmirəm. Vəziyyətim də özüm çox çətindir. Həm də özümün evdə şikayət uşağım var. Yəni mən o bilmirəm də nə edim, nətər eləyim. Onu ödəyim, ödəyə bilmirəm, qalıb burada. Müraciət edirəm, müraciətlərimə də baxan yoxdur.